Davutyan, prezidentin razılığı olmadan Ermənistanın baş qərargah rəisi olacaq. Ermənistan prezidenti Armen Sarkisyan, baş nazir Nikol Paşinyanın silahlı qüvvələrin baş qərargah rəisi vəzifəsinə Artak Davutyanın təyin olunması ilə bağlı təqdimatını yenidən təsdiq etməyib. Konstitusiyaya görə, prezident baş nazirin təqdimatına etirazını 3 iş günü ərzində hökumət başçısına qaytara bilər. Hökumət başçısı bu etirazları qəbul etmirsə, prezident müvafiq fərman imzalamalı və ya Konstitusiya məhkəməsinə müraciət etməlidir. Prezident bu tələbləri yerinə yetirmirsə, baş nazir təqdimatı avtomatik olaraq qüvvəyə minir. Prezident fərman imzalamayacaq və Konstitusiya məhkəməsinə müraciət etməyəcək deyə Ermənistan prezidentinin saytında yer alan açıqlamada deyilir.